Assalamualaikum. Mənim ismim Ustan Fumar Amir. 604-cü Mobilon Yaradış qrupasında oxuyuram. Mənim Mobilon Yaradışa gəlməyimin səbəbi kiçik vaxtımdan oynaşıya qədərdir. Həm də isə şu chat yaradışlarına qızıq qədərdim oyunlarını. Mən gəlməyimlə bəri hələ 13 oyun yaratdım. 13 oyunun içində 2 dənə oyunumu yaxşı görəmən. Birincisi Helix Jump, ikincisi Twill. Helix Jump'da səkirəb-səkirəb toskanda 3 yezgərək. Twill'da isə şar səkirəb duran vaxtı silindir deyən vəcib olar, silindirdə toskla bulaq. Toskladan kaç pəsə düşük gərək. Özü bizən kuruz 3 aylıq ədi, ləkin mən 2-ci aylığına gəlib durub 13 oyun yarattım. Bizə oyun yaratqan vaxtı Build Box, Maximum Cinema 4D prilojeniyalarından faydalanamız. İdiyanı YouTube-dan alamam. Mən bu mobil oyun yaratış kursundan taşqarı Angliski yazıqa katlayamam. 3-4 aydın bu oldu. Mən gələcəkdə maksadım bir komanda yığıb durub kətdə mobil oyun yaratış.